Şeytanın necə işləməsi və təsir etməsi haqqında danışanda bir şeyi yaxşı anlamaq lazımdır. Anlamaq lazımdır ki, şeytan bizim hər birimizdən çox daha təcrübəlidir. Şeytan çox hiyləgərdir və kələk gəlməyi çox yaxşı bacarır. O sənin diqqətini cəlb edə biləcək hər şey edir. Həm də buna həqiqət, reallıq qataraq edir. Çünki o, bu oyunu çox uzun zamandan bəri oynayır. Necə deyərlər, əsl köhnə qurtdur bu işdə. Onun istifadə etdiyi bəzi önəmli hilələri var. Əgər siz gündə 5 dəfə namaz qılırsınızsa, şeytan heç vaxt sizə gəlib namaz qılma deməz. Çünki siz bəzi şeylərin fərqindəsiniz və o qədər diqqətsizsiniz ki, namazı tərk edən deyilsiniz. Öz-özünüzə bu çox gülüncdür, bunu niyə etməliyəm ki, deyərsiniz. Ona görə də şeytan sizə bu şəkildə yaxınlaşmaz. Onun sizə yaxınlaşması fərqli olur. O sizə deyər ki, bax, bilirəm artıq zöhr namazının vaxtıdır. Amma sən artıq saat 10-dan buradasan, biraz yorğunsan, həm də yuxusuzsan. Axırıncı dərsdə artıq mürgüləyirdin. Zöhrdən sonra daha çox dərsin olacaq. Müəllim zöhrdən sonra da sizinlə bir yerdə olacaq. Sən mütləq bu dərslərə diqqətini yönəltməlisən. Amma yuxulu-yuxulu dərslərdən bir şey anlamayacaqsan. Bilirsən nə et, sən get bir kofi al. Və beləcə bu sözlərlə səni inandırır, sən də kofi almağa gedirsən. Və otelin yanındakı kafedə onlarla adamın sırada olduğunu görürsən. Çünki hər kəs eyni şeyi fikirləşir. Şeytan hamısını bu şəkildə inandırıb. Çünki şeytan saysız adamla məşğul olur. Sən maşınla park yerinə gedirsən və orada da maşın üçün yer olmadığını görürsən. Sonra maşını yaxınlıqdakı ticarət mərkəzi tərəfdə saxlayıb, kofeni alırsan və geri qayıdırsan. Çatdığın zaman isə görürsən ki, artıq zöhr namazı qılınıb. Nə? Namaz qılındı? Onda dərs də başlayıb yəqin. Bu dərsi bütün gün boyunca gözləmişdim. Gedim oturum dərsdə, namazı sonra da qıla bilərəm. Sən gəlib dərsdə oturursan və birazdan dərs bitəndə yeni dərs başlayır. Sən də, bu daha da önəmli bir mövzudur axı, deyirsən. Sonda bu dərs də bitəndən sonra xatırlayırsan ki, zöhrün çıxmasına çox az vaxt qalıb, tez gedim namazımı qılım. Və bir də görürsən ki, sənin dərs yoldaşın olan yaxın bir qardaş əsr namazı üçün azanı oxumağa başladı. Və nə deyirsən? İnana bilmirəm, sən bunu mənə necə etdin? Biraz gözləyərdin namazımı qılardım. Amma bunu sən etdin özünə. Bu sənin səhvindir. Özünü günahlandırmalısan. Çünki artıq əsr namazının vaxtıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin xüsusən əsr namazı haqqında, ümumən isə bütün namazlar haqqında dediyi bu sözlərini unutmayın. Əsr namazını ötürən bir kimsə ailəsini və malını itirmiş kimidir. Bir kimsə xəstə olmadan, çox ciddi bir hal, ölümcül bir səbəb olmadan vaxt namazını ötürsə, heç bir şey olmadan namazı ötürsə bu o deməkdir ki, namaz onun üçün o qədər də vacib deyil. Və Peyğəmbərimiz isə belə deyir, bu insanın başına gələ biləcək çox böyük bir fəlakətdir. Bunu həmin adam təsəvvür etmir bəlkə də, amma təsəvvür etsə bilər ki, bu elə bir fəlakətdir ki, bütün sərvətini və ailəsini itirməkdən daha böyükdür. Biz təbii fəlakətləri çoxca eşidirik. Tornadolar və s. Fərz edin ki, bir tornado, bir böyük sel gəlib evimizi dağıtdı və ev əhli də evin içində idi. Bunun nə dərəcədə böyük fəlakət olduğunu anlaya bilirsinizmi? Evdən biri o evə geri dönəndə yalnız evin qalıntılarını görür. İçindəki ailəsinin hamısı həlak olub. O adamın içindəki yanğını, ağrını düşünə bilirsinizmi? İndi isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu dediyini yada salın. Namazı ötürmək insanın başına gələ biləcək bütün fəlakətlərdən daha böyükdür. Bəli, şeytan insanı bu şəkildə aldadır. Burada fərdi şəkildə işlənmiş bir günah var və şeytan bundan sonra uzaqlaşır. Tək qalırsan və artıq günah səndə ümidsizlik yaradır. Bu ümidsizlik də xəyal qırıqlığı ilə əvəz olunur və bu getdikcə artmağa başlayır. Ta ki, bu, imanın zəifləməsinə qədər gətirib çıxarır. Şeytan sizə belə deyər, İslam niyə insana bu qədər təzyiq edir? Haşa, Allah sənə bunları qadağan etməklə nə qazanır? Beləcə insan da sonra deyir ki, artıq belə bir dinlə və ilahla edəcəyim heç bir şey yoxdur. Bütün bu gedişatı və onun necə dəhşətli olduğunu görə bildinizmi? Bax, şeytan məhz bu cür alladır. Ona görə də biz həmişə oyaq olmalıyıq. Məhz bu yerdə təqvamız işə düşməlidir. Dinini öyrənmək, fərqindəlik, çalışqanlıq və diqqət. Şeytana qarşı gəlməkdə bu şeylər çox önəmlidir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.